Salam, hər vaxtınız xeyir, hörmətli səhif üzvlərim. Bugünkü bizim mövzumuz çox mərtəbəli yaşayış binalarının istismara verilib-verilməməsi ilə bağlıdır. Bu məsələ bir çox vətəndaşları narahat edir və onlar həmən binaların istismara verilib-verilməməsi barədə məlumat əldə etmək üçün elektron hökumət portalına daxil olmalıdırlar. Əgər portalda qeydiyyatdan keçiblərsə, birbaşa portala girdikdən sonra bütün xidmətlər bölümünə daxil olurlar və burada əmlak məsələləri üzrə Dövlət Komitəsinin menüsünə daxil olmaq lazımdır. Burada çox mərtəbəli yaşayış binaları binasında daşınmaz əmlakın dövlət reyestrindən çıxarış almış mənzillərin mövcudluğu barədə məlumatın verilməsi hissəsinə daxil olmaq lazımdır. Və bura daxil olduqdan sonra menyu açılır və həmin menyuda qeydlər etdikdən sonra nəticə düyməsinə sıxmaq lazımdır. Gördüyünüz kimi rayonu seçirəm. Hər hansı bir rayon. Küçəni seçirik, qəsəbəni seçirik. MTK-nın adını seçmək lazımdır. Gördüyünüz kimi burada çoxlu MTK-lar var. Rayonlarda yerləşən MTK-lar da mövcuddur. Və nəticəni sıxıram. Nəticəni sıxdıqdan sonra seçilmiş ünvanın üzrə tapılmış nəticələrə baxmaq üçün 10 ağızın xidmət haqqı tələb olunur. Ödəmək istəyirsinizsə, ödəməyə razıyam düyməsini sıxırsınız. Və ödə. Burada gördüyünüz kimi ödəniləcək məbləğin məbləğ göstərilib. 10 ağızın kartın növünü seçirsiniz. Və bu hissəyə diqqət yetirmək lazımdır. Çünki burada komisyon haqqında məlumat var. Yəni 10 manatın üstünə komisyon haqqı əlavə olunacaq və ödə düyməsini sıxırsınız. Ödə düyməsini sıxdıqdan sonra kartınızın növünü, nə vaxt verilib, hansı ildə və CVC kodunu daxil edib ödəmək düyməsini sıxırsınız və məlumatı əldə edə bilmiş olursunuz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.